Bir qonağımız da var. Necə deyir, Akiflə danışdıq Moskva işlərini, onlar da Moskva işləridir. Əlini ağdan qarıya vuran sənətçi. Hər sözün axırına i hərfi qoyub mahnı adı eləyən. Bakıya qeydiyyata düşmək üçün Elcanlıya gələn. İstedadlı qarmon ifaçısı Şahin Məmmədov. Elcanlıda. Hoş gəlmişsiniz. Sağ olun, hoş günlər. Gəlin bunu çıxardaq, qarmonu. Hə, onu zəhmət olmasa. Ver sahib kişi onu yer verirləsin. Ay,
Aha, gəlin bura. Maşallah, nə şıq geyinmişsiniz. Bugün hamı gələnlər qəşəng belə şıq geyiniblər. Moskvadan gəlirsiniz. Bəli, Moskvadan gəlmişəm. Allah sizə salamat eləsin. Sağ olun ki, verilişdə dəvət eləmişsiniz. Minnətdaram, xoş gəlmişsiniz. Bütün izləyicilərimi salamlayıram. Azərbaycan xalqımızı salamlayıram. Çox sağ olun. Dünya azərbaycanlılarını salamlayıram. Nə qədər Rusiyada dostlarımız, qardaşlarımız var, hamısını salamlayıram. Eşq olsun. Qabaqdan inşallah gələn Orucluq bayramımızdan mübarək olsun Allah. Bayrama siz qalmarsınız burada, ha? Bizim dostumuz sabah ad günüdür, ona görə gəlmişdi. Həzi Akif mənim də elə. Bərabər. Sabah dostumuz Fəxrəddin də ad günüdür, onu da təbrik edirəm. Maşallah. Allah salamat eləsin. İnşallah sabah orada. Bu mahnı ki ifa edirdiniz, bunun adı neydi mahnı? Bunun adı Ayla rəqsidir. Ayla, bu kim yazıb bunun bəstəkarı? Bunu özüm yazmışım. Doğrudan. Neçə vaxtlar, prosto nəvəmin adı Ayladır. Hə? Hə, Ayla ona görə bir dənə patarka babadan nəviyə nəsə olmalıdır. Hə, uşağa bir qəşək kukla alardınız. Qardaşın Cabiki də salamlayıram, o da mənim nəvəmdir. Hə? İki dənə də burada nəvə var, Zeynabdır, Zaurdur. İki dənə də Sumqayıtdadır. Evdə kim var? Bir də dəstərdən hansının adını yazaq? Mir Abdulladır. Bəs edir bu qədər. Yo, iki dəfə öpürəm, Allah sənə salamat eləsin. Sağ ol. Xoş gəlmisiniz. Əyləşin, əyləşin. Dostlarımı da salamlayıram. Allah sənə salamat eləsin. Xoş gördük sizləri. İndi birazdan bir dəyişmə edərik. İnşallah olacaq, Allah qoysa. Mütləq. Əyləşin. Xoş gəlmisiniz.